Səhiyyə Nazirinin vəzifələrini müvəqqəti icra edən Teymur Musayev Rusiyanın Səhiyyə Naziri Mixail Muraşkonun başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Görüşdə Rusiyanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Mixail Bacharnikov da iştirak edib. Qarşılıqlı əməkdaşlıq perspektivlərinə diqqət çəkən Teymur Musayev həmçinin Rusiya tərəfinə pandemiyaya qarşı mübarizədə göstərdiyi dəstəyə görə minnətdarlığını bildirərək, Rusiyalı mütəxəssislərin tövsiyələrinin respublikamızdakı epidemioloji vəziyyətin sabitləşməsində rol oynadığını xatırladı. Öz növbəsində Rusiya Səhiyyə Naziri Mixail Muraşko isə ölkələr arasında səhiyyə sahəsində əməkdaşlığın Azərbaycan və Rusiya hökumətləri arasında iqtisadi əməkdaşlıq üzrə hökumətlərarası komissiyanın qərarlarına uyğun olaraq həyata keçirildiyini bildirib. Daha sonra tərəflər arasında səhiyyə və tibb elmi sahəsində yenilənmiş əməkdaşlıq sazişi imzalanıb. Sənəd Rusiya Federasiyası Səhiyyə Nazirliyi ilə Azərbaycan Respublikası Səhiyyə Nazirliyi arasında səhiyyə sektorunda əməkdaşlığın prioritet sahələrinin inkişafına dair 2021-2024-cü illər üçün yol xəritəsi barədə məlumatları özündə ehtiva edir.